Nikol Paşinyan Təhlükəsizlik Şurasının iclasını keçirir. İclasının gündəliyi açıqlanmasa da Zəngəzurda baş verənlərin Azərbaycan ordusunun dövlət sərhədini bərpa etmək məqsədi ilə görüş istiqamətində 3 kilometrə qədər irəliləməsi məsələsinin müzakirə edildiyi şübhəsizdir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, erməni mediası Azərbaycan ordusunun irəli çəkdiyi mövqelərdən geri çəkilmədiyini yazır. Danışıqlar nəticə verməyib, sabah yenidən cəhd edəcəklər. Ermənistan Xarici İşlər Naziri vəzifəsini icra edən Ara Ayvazyan Rusiyalı həmkarı Lavrovla danışıb və Azərbaycanın əvvəlki mövqeyə qaytarılmasını xahiş edib. Ardınca Rusiya Müdafiə Naziri Sergey Şoygu və Ermənistan Müdafiə Naziri vəzifəsini icra edən Vaqraşak Arutyunyan arasında telefon söhbəti olub. Rəsmi məlumata görə, tərəflər Qarabağdakı Rus sülh məramlıların fəaliyyətini müzakirə ediblər. Lakin, Laçın Gorus sərhədində baş verənlərin müzakirə edildiyi də istisna deyil. Mümkündür ki, Ermənistan telefon trafikində Ruslardan istədikləri dəstəyi almayıblar. Çünki məsələ dövlət sərhədinin bərpasından gedir və bu məsələnin başa çatdırılması ilə bağlı Moskvanın vasitəçiliyi ilə şifahi razılaşmalar var. Paşinyanın Təhlükəsizlik Şurasının iclasını keçirməsi də bununla bağlıdır və iclasda daha çox bu hadisədən sonra Zəngəzurda yarana biləcək gərginliyin qarşısını almaq məsələsi müzakirə oluna bilər.